Adınız kim? Alişer. Alişer, neçə yaşdasınız? Mən 11 yaşdamam. Sizə oku mərkəzimiz yaxdı mı? Ha. Nə var yaxdı sizə oku mərkəzimizdə? Kompüterlər, coffee break, xanaları, çöyləkən, divaları, çürgən rəsimlər. Alişer, sizə robototexniki kursumuz nə? Şu kursumuz yaxdı mı? Ay. Köpçü alattırdım. Nəsələ zətəmiz. Şurayı yaktı. Neçə robotlarınız zətdiyiz şu vaxta çə? Neçə robot zətdiyiz? Bizə şu vaxta çə 8 robot zətdik. Birisinə dərsə ülgürəmin qaldıq. Birisə Evo 3 robotu, Skorpion. Arqalanı da bilmək. Yaxşı, bu robotlarını bir özü zətdiyiz mi? Ya kim? Cəmavi boks etdik. Cəmadaşlarınız ilə dostlaşdınız mı? A. Adlarını aytdıq, bəlin dostlarınızla? Səmənlər, Müzəffər, Seydəli, Babur. Dostlarınız köpək yənin? A. Əlişir, sporta qızıqasız mı? A. Necə sport turuna qızıqasız? Rukapaşinin sportuna qızıqaman. Onu başqa çaytqanda kambata 2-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 
aklıma. Siz ne gelecekteki arzularınız, niyetleriniz var mı? Var, ben sporcuyum, bacakman. Businessman. Hop, İlayım. Arzularınız ilişkisiz. Atanayızı dilekleriniz var mı? Var. İlayım, atanayım. Baktığıma sağ buğay 100-200 ve ondan artık yaşlara girgeyle. Baktığıma sağ bu girgeyle. İlayım, dileklerinizle ilişkisiz. Rahmet. Size rahmet. Okşarız ama. Rahmet.